Əuzü billahi minəşşeytanir-racim. Bismillahirrahmanirrahim. Assalamu alaykum və rahmetullah. Dəyərliz izləyicilərimiz, kanalımıza xoş gəlmisiniz. Bu gün inşallah təcvid dərslərindən idğam-ı mütəqaribeyn haqqında danışacağıq. Bundan əvvəlki dərslərimizdə biz demişdik ki, bu növ idğamlar üç qardaşdırlar. Birincisi idğam-ı mütəmasileyn, digər adı idğam-ı misleyn idi. İkincisi idğamı mutecanisin və bu gün öyrənəcəyimiz üçüncü qardaşımız, yəni son beşimiz idğamı mutəqaribeyn. Ümumiyyətlə kanalımıza ilk dəfə gələnlər üçün, dərsimizi ilk dəfə izləyənlər üçün idğamın nə demək olduğunu bir daha izah eləyək. İdğam ərəb sözüdür. Ərəb dilindən tərcümədə bir şeyi başqa bir şeyin içərisinə qatmaq, daxil etmək deməkdir. Təcvid elmində isə mutəmasil, yəni eyni olan ya da ki mütəcəniz eyni cinsdən olan yaxud da mütəqarib bir-birinə yaxın olan iki hərfdən birincisini ikincisinə daxil edərək qarışdıraraq oxumaqdır. İdğamı mütəqaribəyinin tərifi belədir. İdğamı mütəmaasileyinin və mütəcənisəyinin təriflərini öz dərslərində vermişdik. İndi isə mütəqaribəyinin tərifini veririk. Məxrəcləri və ya sifətləri ya da ki məxrəcəlləri və sifətli və sifətləri bir-birinə yaxın olan iki hərfdən birincisi sakin, yəni sukunlu, yəni cəzmli, ikincisi hərəkəli olaraq gələrsə, sakin olan hərfin hərəkəli olaraq gələn hərfə idğamına idğam-ı mütəqaribeyn deyilir. Yəni məxrəc nə edib, hərfin ağızdan çıxdığı yer, tələffüz etdiyimiz yer. Yəni ki, sadəcə məxrəcləri də bir-birinə yaxın ola bilər, sadəcə sifətləri də bir-birinə yaxın ola bilər və yaxud da Həm məxrəcləri, həm sifətləri bir-birinə yaxın ola bilər. Bu növ hərflərdən birincisi sukunlu gələrsə, ikincisi hərəkəli gələrsə, o sukunlu hərfi hərəkəli hərfin içərisinə əlavə edirik və o hərəkəli hərfimizi şəddəli oxuyuruq. Bu etdiyimiz hərəkətə idğam-ı mütəqāribeyn deyilir. Idğam-ı mütəqāribeyn iki hissiyə bölünür. Birincisi ləm hərfinin ra hərfinə idğamı. Bu hərflərin idğam ola bilmələri üçün əvvəlcə ləm hərfinin sükunlu, ondan sonra ra hərfinin hərəkəli gəlməsi şərtidir. Mütləq bu formada olmalıdır. Bu idğam eyni zamanda tam idğamdır. Yəni ki, öncə ləm hərfi sükunlu, sonra ra hərfi hərəkəli gələndə ləm hərfinin ra-nın içərisinə əlavə edirik və ləm hərfindən əsər alamət qalmır. Ra hərfi sadə şaddəli hərf kimi oxunur. Ona görə də buna tam idğam deyilir. Misallarımız: və qul rabbi biz oxuyuruq və qur rabbi sanki orada ləm hərfi yoxdur qaf hərfindən sonra birbaşa şəddəli ra hərfi gəlir belə tələffüz edirik və qur rabbi niyə belə tələffüz edirik çünki məxrəclər yaxındır bir-birinə fikir verin bu bizim üst damağımız burada dişlərimiz yerləşir dişlərin arxasında yəni damağın başladığı hissədəki yerə dilimizi vuran da bu bizim dilimizdir dilimizi vuran da ra hərfi çıxır Ra hərflə ağız da geriyə vuranda ləm hərfi çıxır. Çox yaxın məxrəcləri bir-birinə. Ona görə idğam olunurlar. Və qul robbi uxurux və qur robbi. İkinci misalımız bel rafaəhullahu. Biz oxuyuruq bər rafaəhullahu. Ləm hərfi itdi, ra hərfi şaddələndi. Bər rafaəhullahu. Daha doğrusu ləm hərfi ra hərfinin içərisinə əlavə olun. Desək daha doyğundur, düzgün olar. Bər rafaəhullahu. Deməli əks halda nə olur? Bu zaman izhar olur. Olduğu kimi oxuyuruq, dəyişiklik etmirik, idğam etmirik. Yəni vəğfirlənə, yəni biz burada vəğfillənə demir yadıq. Vəğfirlənə, vəğfirlənə r hərfinə də ləm hərfinə də olduğu kimi oxuyuruq. Digər bir xüsusata da diqqət eləyək. Səktə qaydası olan Mütəffifin surəsi 14-cu ayədə də idğam qaydası ləğv olunur. Səktə qaydasını biz inşallah geniş öyrənəcəyik, amma bundan öncə idğam biləyğün nədə də bunu öyrənmişdi. İdğam səktə olan yerdə idğamı ləğv etmək məcburiyyətindəyik, çünki ayənin mənasını dəyişmə ehtimalı var. Ona görə. Deməli, Mütəffifin surəsi 14-cü ayə bu formadadır. Fikir verin, kəllə bəlrəna alə qulubihim. Fikir verisiz, burada heç bir dayanacaq işarə yoxdur, səcavənd yoxdur, ayə qurtarmayıb üz bir ayədir. Biz burada sukunlu ləmdan sonra hərəkəli rane görəndə avtomatik idğam mütəqaribin yadımıza düşüb idğam mütəqaribin edərik. Onlar kəllə berrane aləbulubihim. Bu zaman məna dəyişir. Bəl rane ayrı məna verir. Berran sözü ayrı bir mənaddir. Onda bir işlədilən bir sözdür. Ona görə də ayənin mənası dəyişər. Namaz qılarkən elə oxusaq namazınız da pozula bilər. Ona görə də diqqətli olmalıyıq. Sekdən əd formada tətbiq olunur. Yəni biz səcavənd olan bir yerdə dayandığımız kimi vəqf edib, yəni kəllə bel dayanın, nəfəs alın, fasilə verin, sonra rane oxuyun. Xeyr, belə etmirik. O, çünki orada dayanma işarəsi yoxdur. Sadəcə bir təxminən 2 hərəkət miqdarı dayanırıq, nəfəs almadan, sonra davam edirik bu formada. Kəllə bel rane alə qulubihim. Kəllə bel rane alə qulubihim. Bu formada oxuyuruq. Deməni ikinci hissəmiz nədir? Lə hərfinin r hərfinə idğamını öyrəndik. İkincisi qaf hərfinin kəf hərfinə idğamı. Bu idğam sadəcə Murselət surəsi 20-ci ayədədir. Quran kəndə bir dənə nümunəsi var qafın kəf hərfinə idğamına. Kəf hərfinin qaf hərfinə idğamı olmur onsuz da, bu da idğam olmur. Qaf kəf hərfinə idğam olunur. Bunun da nümunəsi bir dənə Murselət surəsi 20-ci ayələri. Ələm nəxluqukum. Fikir verirsiniz, biz burada 3 dənə qeyd keçmişik. Qeydin birincisində nə yazılır? İdğam qaydası olan yerdə qalqələ qaydası ləğv olunur. Fikir verin, qaf hərfi qalqələ hərfidir. Normal şərtlərdə biz oxumalıyıq: "Ələm nəxlükkum". "Lükkum" qaf hərfinin hissətlənməli. Amma qaf kəf hərfinə idğam olduğuna görə artıq orada qalqələ ləğv olunur. Oxuyuruq: "Ələm nəxlükkum". "Ələm nəxlükkum". Burada bir xusus var, onu da qeyd edəyək. Bu idğamı qaf hərfinin qalınlığını qorumaq üçün naqis idğam olaraq oxumaq caiz olsa da, yəni bu formada da oxuya bilərik, amma tam idğam olaraq oxumaq daha fəzilətlidir. Naqis idğam, tam idğamı da öyrənmişdik və biz demişdik ki, əvvəlki dərslərimizdə qalın hərflər incə hərflərdən güvətli olduğuna görə idğam olunarkən qalın hərf öz e, hissəttirir, o incə hərfdə öz qalınlığını Burada o formada oxuya bilərik. Yəni ələm nəxlükum. Lüq sancı qafı oxuyuruq, qalıqələsini vermirik. Ələm nəxlükum. Bu formada oxuya bilərik, amma ən fəzillətlisi sadə kəf hərfinin şaddəli forması kimi oxumaq. Ələm nəxlükkum. Ələm nəxlükkum. Ələm nəxlükkum. Bu formada oxumaq daha fəzillətlidir. Qayidələrimizin birincisini dedik. İdğam qaydası olan yerdə qalıqələ qaydası ləğv olunur. Bütün idğamlara aiddir. İkincisi İdğam şemsiyə də idğam-ı mütəqariben qaydasına əsasən idğam olunur. İdğam şemsiyəni biz əlifbada öyrənmişik. Şemsi qəməri hərflərdə, yuxarıda inşallah qeyd eləyəcəm mən onun linkini oradan ə, baxıb bu dəqiqələrdə oradan görə bilərsiniz. İdğam şemsiyənədir. Şemsi qəməri hərflər bu formada da yadınızda qalmış ola bilər. Bu da idğamın mütəqaribeyn qaydasına daxildir. Sadəcə ləm hərfi xaric. Ləm hərfi idğamın mütəmasileində. Yəni ə sukunlu ləmdən sonra şəmsi hərflərdən hər hansısa biri gələndə ləm hərfinə nə edirdik? oxumurduq və növbətə o şəmsi hərfimiz ə, şəddəli formada oxunurdu. Sadəcə ləm hərfi xariz. Məsələn Lail sözü, Lail sözü, gecə sözü əvvəlinə əlif ləm artiklu əlavə olunduğunda ə-l-lail olur. Əl-lail. Burada artıq idğam-ı müteqaribeyn deyil, idğam-ı mütəmasileyn olmuş olur. Bu çox vacib bir şey deyil sizin üçün bunu öyrənməyiniz. Sadəcə ola bilər ki, gələcəkdə qarşınıza çıxar, yəni sizi çaşdırmasın da. Bu hamısı bir ailədəndilər, bir qrupdandılar. Bu 3-cü qaydamızdır. Eyni 2-ci qaydamız kimidir. Qarşınıza çıxma ehtimalı var, ona görə izah edirəm sizə. İdğam bilə-ğunnə və idğam mə-ğunnə qaydaları da sadəcə nun hərfi xaric idğam-ı mutəqāribeyndir. Yəni yerməlun deyirlər. Yəmnu idğam-ı ləğnən ləmnə rə e, biləğnə olan hərflər. Bunlara birlikdə yerməlun da deyirlər. Yerməlundakı sadəcə nun hərfinin çıxırıq. Yəni ləm hərfi, rə hərfi, mim hərfi, vəf hərfi və yə hərfi də bunlarda idğam-ı mutəqāribeyn qrupuna daxildir, sinifinə daxildir. Amma bunu Çox nadir hallarda görə bilərsiniz bu formada izah olunduğunu. Əksər yerlərdə elə idğam biləğündə deyilir, idğamlı əlğündə deyilir. Yəni normalda da budur, yəni olanı budur. Sadəcə yəni e, nə vaxtsa yenə də deyirəm, xatırladıram, qarşınıza çıxsa sizi çaşdırmasın. Mütəqab bir-birinə yaxın hərflər olduğuna görə bu sinifə daxil edilər. Nun hərfi niyə xariz? Çünki idğam biləğündə və idğamlı əlğündə də sakin nundan və ya da tənvindən sonra bu hərflər gəlir. Sakin nunundan sonra da hərəkəlin nunu gələndə bu idğam u mütəmasiləyin olmuş olur. Yəni idğam u mislein olmuş olur. İdğam mütəqaribin olmaz burada. İdğam mütəqaribin dərsimiz bu qədərdir. Ee, i̇nşallah ki təşəkkür edirəm sizə yenə də idgham mədd dilin qaydasında da bunu demişdim ki, bu qaydalar çox nadir hallarda qarşımıza çıxır. Fikir verin, qaf hərfinin kəf hərfinə idğamı sadəcə bir dənədir Quran-Kərimdə. Ləmin rayə idğamı da azdır, çox deyil yani. Qarşımıza çox nadir hallarda çıxacaq. Ona görə bu növ təcvid qaydalarını ara-sıra təkrarlayın ki, qarşınıza çıxanda xəta etmiş olmayasınız, yanlış etmiş olmayasınız inşallah. Əgər videomuzu bəyəndinizsə bəyənmə düyməsini bassanız yaxşı olar ki bu videolar daha çox insanlara çatsın. Şərhlərdə ola bilsin sualınız meydana gələr. Və əgər də nəsə bir sözünüz olar, şərh bölümündə yaz yazarsınız inşallah. Allah'a əmanət olun. Allah elminizə bərəkət versin. İnşallah gələn dəstərlərimizdə görüşərik.